Ramadan, Ramadan, ya şehr al-gufran. Ramadan, Ramadan, ya şehr al-gufran. Fike tenezzelet el-ayat min hadil Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Ve ala alihit tayyibinet tahirin. Allahümme accil li veliyyikel ferac vel afiyete vel nasr. Ve cealna min a'vanihi ve ensarih vel mustashhadine beyne yedeyh. بأشرف الأنبياء والمرسلين وآله المعصومين المكرمين آمين رب العالمين. Öten meclislerimizde arz oldu ki Emirul Müminin aleyhissalatu vesselam müminlerin ve takvalı insanların tarifinde alametler saydı ve o alametlerin birincisi okuduk buyurdu ki buyurdu mantiquhum as-sabab. Mümin insan, takvalı insan danışanda bilər nə danışır. O yerdə ki vacibdir danışa, danışar. O yerdə ki lazım deyil danışa, danışmaz. Və hər vəxt danışdı, çalışar ki o kəlamda və o sözlərlə Allahın rizayətin özünə qazansın və Peyğəmbərin rizayətin cəlb etsin. Bu keçən məclislərimizdə deyilən sözlər idi. Bir mətləb bugünkü məclisimizə məsləhət gördüm. O da budur ki, indiki dil üzvlərin hamısından ağırdı, günahı çoxdı və günahı asandı və ona görə də əzabı da çoxdı. Yaxşı, buna bir müalicə, dərman mümkündür. Hansı yollarla biz dilin əzabından özümüzü qutaraq? Nə yollarla biz dilinlə mübarizə aparaq və onun şərrindən əmanda qalaq? Bu mühümdür. İnsan, xüsusilə cavan insanlar, gənc nəsli tez eləyə bilər özün islah eləsin. Nəinki yaşı ötən insanlar. Üləma, əxlaq alimləri Quranın ayələrindən və hədislərdən Peyğəmbərimizin kəlamlarından, Əhl-i Beytin kəlamlarından istifadə ediblər. Bir neçə dənə dərman bu dərdə bəyan eləyiblər, zikr eləyiblər. Birincisi budur ki, birinci dərman dilə budur ki,
insan ne kadar eləyə bilsə çalışa ki danışmaya. Bu bir. Sukut. Səmt. Səmt yani danışmamaq. Səmt yani dili bağlayasan. Sukut yani danışmayasan. O yerdeki vacibdir, orada danış. O yerdeki lazımdır danışasan, buyur. O yerdeki vacibdir, lazımdır, danışmağınla bəlaya düşəcəksən, buyurur, orada sukut elə. Çün nə qədər insan çox danışsa, belə bəlası çoxdur. Nə qədər dil danışsa, belə xətası çoxdur. Həzrət buyurur Peyğəmbərimiz, La yəslim əhədun minəz-zunub, hətta yəxzunə lisanə. İnsan günahdan nicat tapmayacaq. Bir yolu var. O da budur ki, yəxzun lisanə. Dilin qıfıllıya. Sakit qala. Əgər dilini qıfıllarsan, əgər sukut eləyərsən, sakit qalarsan, nicat taparsan. Buyurur, ondan sonra yolu yoxdur. Peyğəmbərimiz sahabələrinə mövizə eləyirdi. Bəzən bir neçə sahabə otururdular, Həzrət mövizə eləyirdi. Bəzən bir sahabəni, məsələn İbn Məsudi, məsələn Əbazəri çağırırdı, ya o bundan soruşurdu, Həzrət bir saat, yarım saat mövizə eləyirdi, nəsihət eləyirdi. Əbazərə buyurduğun mövizələrin birində buyurur ki, Ərbəun la yusibuhunnə illə mümin. Dört dənə şey var ki, müminlən başqa o dört dənəyə əl tapmaz. O dört dənəni ancaq müminlər əldə edə bilərlər. Ancaq müminlər onu qazana bilərlər. Onlar nədir? Biri budur. Buyurur, Əs-səmt və huvə əvvəlul ibadə. Sukut, sakit olmaq. Buyurur, ibadətin birinci mərhələsi budur. Əgər istəyirsən, ibadətə başlayasan, əvvəl gərək sakit qalmağı öyrənəsən. Haram danışmayasan. Bir kişi gəldi Peyğəmbərin məhzərinə. Həzrət ona buyurdu, bir qədər danışdılar, onlarda sözüm yox. Həzrət buyurdu ona, Əla ədullukum alə əmrin yudxilukəllah bihi əl-cənnə. İstəyirsən ki, mən sənə bir şey deyim, öyrədim, dəlalət eləyim ki, Allah onun vasitəsi ilə səni aparsın cənnətə. İstəyirsən? Dedi, bəli, ya Rəsuləllah. Nə üçün istəmirəm? Həzrət bir neçə kəlmə ona buyurdu. Bir neçə kəlmə. Buyurdu ki, Ənil mimma ənaləkəllah. O ki, Allah sənə bağışlayıb, o ki, Allah sənə mərhəmət eləyib, sən də bağışla cəmaata. Bu bir. Dedi, ya Rəsuləllah, fə in kuntu əhvəc mimmən uniluh, özüm hətta ondan ehtiyacım çox olsa da,
O adama bağışlayacağım. İkincisi, Hazret buyurdu ki, vensur el-mezlum. Mezlum insanlara kömək elə. Gördün ki, biri mezlum olub, mezlum eliyiblər, zülm eliyiblər, ona kömək elə. Zalimə kömək eləmə. Zərərə də olsa. Zalimə kömək eləmək xeyrüvə də olsa. Həzrət buyurdu, bu işi eləmə. Dedi, ya Resulallah, və in kuntu əzəfə mimmən ənsuru, hətta özüm o kömək elədiyim adamdan zəif də olsa. Bəli. Axırda Həzrət cavab verir. Üçüncüsü buyurdu, fəsnə' lil-əxrəqi, yəni əşir əleyh. O adam ki, nadandı, onu öyrət, onu başa sal, ona kömək elə, ona yol göstər, nəsihət elə. Bu da biri. Dördüncüsü Həzrət buyurdu, fəəsmit lisanəkə illə min xeyr. Dilüvi sakit saxla, ancaq xeyrə istifadə elə. Ancaq xeyrə istifadə elə. Sonra buyurdu, əmə yəsurrukə əntəkunə fikə xəslətun min hazihil xisal təcürrükə iləl cənnə. İstəmirsən ki, bu xislətlər ki, mən sənə öyrətdim, bunların vasitəsilə bunlara əməl eləyəsən, gedəsən cənnətə. Mən bunları sənə öyrədirəm ki, cənnətə gedəsən. Nə imkanın olsa, nə qədər gücün var, bunları əməl elə. Saxla dilvi. İmam Sadiq əleyhissalamın bir hədisi var. Çox gözəl eşitməli bir hədisdir. Mən və mənim kimi insanlara bu hədis yol açır. Bu hədis öyrədir. Hidayət edir. Həzrət buyurur, İnnə Mən kana qəbləkum kanu yətəalləmunə səmd və əntum tətəalləmunə kəlam. Bir iddə gəlmişdilər, nütk öyrənirdilər, danışmaq öyrənirdilər. Həzrət onlara bu sözü dedi. Hikmətli kəlamdır. Bugünkü hədislərin içərisində bu bir dənə hədisi əgər insan başa düşə, əməl eləyə kifayət eləyə. Bugünkü bir ay oruçluğun içərisində əgər insan bu bir dənə hədisi bu bir ayda öyrənə, ona ömür boyu əməl eləyə, işi düzələr. Həzrət buyurdu, siz gəlibsiniz, dil öyrəşməyə, siz gəlibsiniz danışmaq öyrəşməyə. Kanə əhəduhum izə əradə. Həzrət buyurdu, sizdən qabaq bir iddə var idilər, işarədi Sədri İslama, Peyğəmbərin zamanına. Sizdən qabaq və ondan sonra Həzrət buyurdu, sizdən qabaq bir iddə yaşayırdılar, var idilər, onlar gəlirdilər, danışmamaq öyrənirdilər, sakit qalmaq öyrənirdilər. Və əntum tətəalləmunəl-kəlam,
Siz gelipsiz danışmak öğrenirsiniz. Sizden kabakçılar beleydiler. Kâne ehaduhum izâ erâde et-te'abbud yete'allem es-semd qeble zâlike bi eşrisini. İstirdi ki irfana keçe, istirdi mərifət tapa, istirdi ibadətə keçe, abid ola, 10 il qabaqdan danışmamaq öyrənirdi, danışmamaq təmrin eləyirdi, danışmamaq məşq eləyirdi. Ta inki 10 ildən sonra ibadətə başlaya, mərifət aləminə keçə, irfan aləminə keçə. فَاِنْ كَانَ يُحْسِنُهُ وَيَسْبِرُ عَلَيْهِ تَعَبَّدَ Ondan sonra keçirdi ibadətə. Əgər eləyə bilseydi, əgər öyrənə bilseydi, keçirdi ibadətə. Əgər bacara bilseydi dilinə, keçirdi mərifətə. Zikri deməklə insan mərifətə getməz. Zikri deməklə insan bəsirəti açılmaz. Zikri deməklə insan irfana çatmaz. Əvvəl buyurur İmam Sadiq əleyhissalam, 10 il bunlar məşq eləyirdi, danışmamaq öyrənirdilər, ondan sonra keçirdilər irfana. Və illə qalə, ma ənə limə ərumu bi əhlin. Əgər görsəydilər, yox, öyrənə bilmədim, dilimlə bacara bilmədim, sakit ola bilmədim, ondan sonra deyirdi, yox, mən layiq deyirəm bu işə. Mən deyəsən, irfan aləminə keçə bilmərəm. Mən mərifət aləminə deyəsən keçə bilməyəcəyəm. Bilirdi ki, zəif haradadır. Bilirdi sınan nöqtə haradadır. Sükutun, sakit olmağın nəticəsi, meyvəsi nədir? Nuraniyyət. Hər insan sakit qala bilsə, ürəyində nuraniyyət tapar. Sirzilər onun ürəyinə damar, tökülər. Ürəy olar məxzənul əsrar, sirzilərin mənbəyi dilinə. Əgər dilin saxlaya bilsə, İnsan gərək əvvəl fikr eləyə, təfəkkür eləyə, ondan sonra danışa. Əli əleyhissalam buyurur, İnnə lisanəl mu'min min vərai qəlbih. Möminin dili ürəyinin arxasındadır. Əvvəl fikirləşir, ondan danışır. Münafiq əksinə. Əvvəl danışır, ondan sonra fikirləşir. Münafiq əksinədir. Bir kəlmə görürsən bəzən, 70 il zəhməti hədərə verir. Bir kəlmə bir insanın ailəsin dağıdır. Danışmasaydın olmazdı. Bir imam-ı cemaat vardı, peşnamaz idi. Akşamlar məsciddə, Tehran'ın məscidində namaz kılırdı. Bir nəfər deyir, mən namazdan bir 10 dəqiqə qabaq gəlmişdim, keçdim dəstəmazxanaya, Orada ayaq yoluna bir də gördüm, peşnamaz ayaq yolundan çıxdı.
Çün gəlirlər cəmaat, keçirlər ayaq yoluna, oradan çıxırlar, dəstəmaz alırlar, oradan gəlirlər məscidin içinə. Deyir, heç kim yoxudur, mən elə gəldim keçəndə, gördüm qapı açıldı, ayaq yolundan peşnamaz çıxdı. Dəstəmaz almadı, getdi məscidə. Dayandı, mehrabda oturdu orada, azan deyildi, gördüm, başladı namaz qılmağa. Mən özüm gördüm axı bu tuvalitdən çıxdı. Mən özüm gördüm bu ayaq yolundaydı. Deyir, mən dəstəmazı aldım, gəldim, oturdum. Məscidin müdürü var idi, deyir, ona yavaşca danışdım. Dedim, mən özüm gördüm oradan. Çıxdı, dəstəmaz almadı, gəldi içəri. Müdür də deyir, təəccüb elədi. O birisi dedi, nə olub? Dedi, belə olub. Bu dedi, nə olub? Yavaş, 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 yavaş. Cəmaat bir həftənin içində yavaş yavaş hamı eşitdilər ki, məsələ belə olub. Ona da ixtida eləmədilər. Biri getdi o anda qaldı, biri getdi bir anda qaldı, kişi qaldı tək. Yavaş yavaş ailəsi bildi, məhəllə bildi, gördü yox da bunun abrı getdi. Çıxdı getdi. Bu çıxıb gedəndən sonra bir müddət keçdi. Bunun bir dənə də dostu var idi, Əbdüləzimdə. Onunla gedib danışardı. Bu adam da bilirdi ki, Əbdüləzimdə bunun bir dostu var. Üstündən bu axır peşnamaz çıxdı getdi. O məhəllədən satdı, soğudu da qala bilmədi, çıxdı getdi. Getdi Əbdüləzimdəki dostunun yanına, dedi, mənim abrımı apardılar, mənim başıma belə hadisə gəldi, mən çıxıram, gedirəm. Oradan da çıxdı, getdi Nəcəfə. Day qala bilmədi. Bu olmuş bir hadisədir. Bu adam ki, görmüşdü, deyir, bir ildən sonra mən getmişdim Məkkəyə. Məkkədə mən xəstələndim. Dəstəmaz aldım, getdim, Hərəmə gedirdim, apardılar məni, dedilər, bir iğnə vıraq. Döndük bir iğnə vırdıq orada, iğnəni vırandan sonra gəldik Məscidül Hərəmin yanında ayaq yolu var. Deyir, dedim, birdən qan gələr mənim iğnənin yerindən. Keçim, baxım, görüm, qan gəlib gəlməyib. Əgər qan gəlsə, yuğum. Deyir, keçdim içəri, baxdım, gördüm, yox, qan gəlməyib. Oradan çıxdım, gəldim Məscidül Hərəma, namaz qılanda yadıma düşdü. Dedim, mən ayaq yolundan çıxdım, gəldim Məscidül Hərəma. Mən iğnənin yerinə baxmağa getmişdim ora. Bəlkə o da belə olmuşdu. Bəlkə o da iğnə vırdırmışdı. Deyir, narahat oldum. Həc qutardı, qayıtdım, gəldim. Getdim Əbdüləzimdə onun dostunun yanına. Dedim, o alim hani? Dedi, o alim bərbad oldu. Alim bədbəxt oldu. Necə oldu? Dedi, satdı, soğudu, evin zadın çıxdı, getdi Nəcəfə. Day mənim yanıma da gəlmir, day mənim əlaqəm kəsilir. Bir ildən sonra sən başa düşəcəydin ki, o iğnə vırdırıb dəstəmaz almadı. Sənə vacib idi danışasan. Bir ailəni, bir alimin 70 illik abrınsan bir kəlmə ilə apardın. Ona görə də deyir, əvvəl fikirləş, ondan sonra danış. Əgər bilsə ki, insan onun söhbətlərin yazırlar, necə özün hazırlayar? Ma yelfizu min qavlin illa ledeyhi rəqibun ətid. Sağda solda oturublar yazırlar. Və inna aleykum lehafizin. Hifazət elirlər. Yazırlar kiramən katibin. Pərverdigar aləm hamının başının üstündə görür bunları. Muaz ibn Cəbəl deyir, Peyğəmbər ilə səfərdə idim, Peyğəmbər ilə bir yerdə idim.
Dedim ya Resulallah mene öğret bir emel ki beni ottan kurtarsın kıyamette. Cennete aparsın. Hazret dedi, dedi, geldi çattı bura. Dedi ben bir şey öğrendim ki onun meyar karar ver, milaç karar ver. Dedim bəli ya Resulallah. Dedi kuffe aleyke haza. Dilini saxla. Dilini saxla. Eğer dilini saxlaya bilsin, gedersen cennete. Perverdigara, izzetin xatirine rahmetini bize nazil elə. Günahlarımızı əff elə. Ölenlerimize rahmet elə. Aqibətimizi xətm bi xeyr elə. Şeytandan uzaq elə. Nəfsi əmmarə şərrindən hifz elə. İmam-ı zamanımızın zuhurində təcil elə. Bi haqqi Muhammedin və alih. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuhu.